Azərbaycan Respublikasının xalq artisti Muxtar Qəmbəroğlu Maniyev. 1935-ci il aprelin 4-ü Bakı şəhərində çox uşaqlı ailədə anadan olur. 199 saylı məktəbdə orta təhsilini tamamlayandan sonra Neft-Kimya İnstitutunda mühəndisliyi oxuyur, amma aktyorluğa həvəsi yarandığı üçün sənədlərini Azərbaycan Dövlət İncəsənət İnstitutuna verir. Onu bağışlamaq olarmı filmindəki Milli Serjantı rolu ilə aktyorluq fəaliyyətinə başlayır. Birinci kursda oxuyanda rejissor Hüseyin Seyidzadə onu Koroğlu filmində Dəmirçioğlu Polad roluna çəkir. Gənc Muxtar bu rolu ilə kino ictimaiyyətinin, tənqidçilərin diqqətini cəlb edir və onun 50 illik yaradıcılıq yolu başlayır. 60-cı illərdə Adil İskəndarov Akademik Dram Teatrına rəhbərlik etdiyi dövrdə qısa müddət teatrda çalışır, Adil İskəndarov kinostudiyaya direktor təyin olunduqdan sonra Muxtar da onun yanında işləməyə gedir. Xarakter yaratmaq ustası olan aktyor ömrü boyu ümumilikdə 157 filmdə rol alır. Konkret ampluaya sığmayan Muxtar Maniyev satirik rollardan dramatik rollara qədər müxtəlif səpkili obrazlar yaradır. İnsan Məskən Salır'da, Məcid, Bizim Cəbiş Məllimdə, Nəcəfov, Qərib Cinlər Diyarında, Akşat, Nəsimidə Miranşah, Bəyin Oğurlanmasında Qonaq, Bəxt Üzüyündə Zırpı rolları buna misal ola bilər. İldə azı 1-2 filmə çəkilən aktyor Babək, Bakıda Küləklər Əsir, Qara Gölün Cəngavərləri, Qızıl Uçurum, Qorxma Mən Səninləyəm, Uşaqlığın Son Gecəsi, Cin Mikrorayonda, Əgər Bir Yerdəyiksə, Ömrün Səhifələri, Ölsəm Bağışla, Yaramaz və başqa filmlərdə unudulmaz rollara imza atır. Aktyor sağlığında öz yaradıcılığı haqqında belə deyib: "Mən xoşbəxt adamam ki, heç vaxt özümü məhdudlaşdırmamışam. Filan rolda oynaya bilərəm, o birində yox deməmişəm. Qətiyyən, hansı rol təklif olunubsa, oynamışam. Oynamaq istəyib oynaya bilmədiyim rollar da olub. Olub. O qədər olub ki, bəzən elə olub ki, onu filmə təsdiq ediblər, amma səhəri gün çəkmək istəməyiblər. Və ya baş rola təsdiq edib, ikinci dərəcəli rola çəkiblər. Amma o, bunları soyuqqanlıqla qarşılayıb." Məhsuldar aktyor olan Muxtar Maniyev, Mozalan Kino Jurnalının əksər sujetlərində də yadda qalan obrazlar yaradır. Həyat yoldaşı Nəsibə xanımla kinostudiyanın nəzdində fəaliyyət göstərən aktyorluq kursunda tanış olub evləniblər. Ailə qurandan sonra içkini və siqareti tərk edən Muxtarın 3 oğlu olur. Muxtar Maniyev uzun illər ürək-qan dövranının pozulmasından və şəkər xəstəliyindən əziyyət çəkir. 2015-ci ilin avqustunda sol ayağı, 2016-cı ilin martında isə sağ ayağı amputasiya edilir. Həmin ilin dekabrında vəziyyəti qəflətən dəyişir, dekabrın 22-si oğlu Turalın evliliyinin birinci il dönümündə vəfat edir. Vəsiyyətinə əsasən qala kəndinin qəbristanlığında ata-anasının yanında dəfn edilir.